Bakı Dövlət Universitetində ümumilli lider Heydər Əliyevin anım günü ilə əlaqədar tədbir keçirilib. Tədbir Ulu Öndərin büstü önünə əklil qoyulduqdan sonra universitetin pedagoji heyətinin işrəki ilə davam etdirildi. Universitetin rektoru Abil Məhərramov, ümumilli lider Heydər Əliyevin müasir Azərbaycan dövlətinin qurulmasında atdığı addımlardan, xüsusilə elm, təhsil, mədəniyyət sahələrinin inkişafına göstərdiyi əvəz olunmaz xidmətlərdən danışdı. Milli Məclisin vitse-spikeri, universitetin kafedra müdürü Ziyafət Əskərov isə Ulu Öndərin Sovetlər Birliyi dövründə Azərbaycanda gördüyü işlərə diqqət çəkdi. Vurğuladı ki, Ulu Öndərin uzaq görənliyi nəticəsində milli dövlətçilik ənənələri bərpa edildi. Xatirələrini bölüşən Ağsaqqallar Şurasının sədri millət vəkili Fəttah Heydərov isə qeyd etdi ki, Naxçıvan Muxtar Respublikasının mövcudluğu məhz Ulu Öndərin qətiyyətli iradəsinin nəticəsi idi. Daxili və xarici təhdidlərə baxmayaraq Heydər Əliyev ölkəmizin bütövlüyü, firavanlığı uğrunda bir anda mübarizədən geri çəkinmədi. Ömrünün sonuna kimi dövlətə və xalqa ləyaqətlə xidmət göstərdi. Sonra ümummilli liderin həyatından bəhs edən film nümayiş etdirildi. Nuranə Məmmədyarova, Nahid Qasımzadə, Fərman Salahov, Carçın.